Bakı 2015 çimərlik mövsümünə təsadüf etdiyindən gücləndirilmiş rejimdə işləyəcək qurumlar arasında Səhiyyə Nazirliyinin Hügiyena və Epidemiologiya Mərkəzi də var. Artıq dənizdən nümunələr də götürülüb. Bundan əlavə Dövlət Baytarlıq Nəzarət Xidməti qanunsuz ət satanları ciddi cəzalandıracaq. Səhiyyə Nazirliyinin Hügiyena və Epidemiologiya Mərkəzi 1-ci Avropa Unionu ilə əlaqədar gücləndirilmiş iş rejiminə keçib. Qurum şəhərin təmizliyinə nəzarəti artırıb. Avropa Unionlarının çimərlik mövsümünə təsadüf etdiyini nəzərə alaraq, çimərlikdə hügiyena və sanitariya qaydalarına riayət olunması da ciddi şəkildə yoxlanılır. Həmçinin paytaxtdakı yaşayış obyektləri, ərzaq məhsullarının satıldığı ərazilərdə sanitar hügiyenik qaydaların gözlənilməsinə nəzarət gücləndirilib. Oyunlarda deməli keçiləcək yerlərdə yaşama hissələri, qidalanma obyektləri və s. digər yerlərdə ilkin növbədə bu günə qədər yəni tədqiqatlar aparılıb, həmin yaşa və qidalanma obyektlərinin dəqiq vəziyyətləri öyrənilib və bunun üçün bizim tərəfimizdən ixtisaslaşmış 14 mütəxəssis sayılmışdır ki, yəni bu həm hal-hazırki vəziyyətdə və eyni zamanda oyunların, yarışların gedişi zamanı, yəni bu insanların qidalanması üzərində nəzarəti və mütəmadi laborator müayinələrinin aparılmasını təmin etsinlər. Birinci Avropa oyunlarında turist və qonaqların nə ilə qidalandığını Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidməti ilə nəzarətdə saxlayacaq. Artıq mayın 1-dən gücləndirilmiş iş rejimində çalışan Dövlət Baytarlıq Xidməti paytaxt və yanaşı turistlərin üz tutacağı rayonlarda da ət və digər heyvan mənşəli qidaların satışına, kəsim məntəqələrinin fəaliyyətinə nəzarəti artırıb. Kəsim məntəqələri yeni uniformada keçəcəklər. Yəni eyni zamanda həmin kəsim məntəqələrində kafelləşmələrin yüksək səviyyədə həyata keçirilməsi tapşırılır. Həmçinin 1-ci Avropa oyunları ərəfəsində baytarlıq nəzarətindən keçməyən heyvan mənşəli məhsulların da xammalın satışına icazə verilməyəcək.